Demək Tofiq, biz bugün əmlak bazarından danışdıq, biraz da əmək bazarından danışaq. Bugün ümumiyyətlə əmək bazarında hansı peşələr daha çox belə deyək, üstünlük təşkil edir? Zaman var idi ki, misal üçün peşə məktəblərinin sayı da çox idi. Misal üçün qarşıdan gələn rubrikamız məhz 50-ci illərin sonunda, 60-cı illərin əvvəlində bəli qızıl fondumuz peşə məktəblərinin fəaliyyətini işıqlandıracaq bugün bizim üçün. O vaxt bir stereotip var idi, gələ itiraf edək. Hamı istəyirdi ali məktəbə daxil olsun. Sanki elə bir ki, peşə məktəblərinə ali məktəbə balı çatmayan, ora daxil ola bilməyənlər gedirdi. Amma indi isə gələn itiraf edək, əmək bazarında bəzən müxtəlif elə peşələr var ki, onun peşə məktəblərində də oxuyub yaxşı pul qazana bilərsən. Bərbərlər var ki, ali təhsil tutanların yaxşı pul qazanır. Ofisiant, barmen, qarson, fərq etməz. Yəni, gəlin soyuq başdan və səmimi düzgün analiz edək. Bu öz yerində. Amma əvvəllər necə idi, əvvəllərin necə olduğunu qızıl fonddan biləcək. İki nömrəli texniki məktəb. Bu il təşkil edilmiş bu məktəb, neft sənayeyini ixtisaslı texniki kadrlarla təmin edəcək. Radio aparatları laboratoriyası, burada qızğın təcrübə işi gedir. Gələcək radistlər radio aparatlarında işləmək texnikasını öyrənirlər. Gəmi sürənlər qrupunun tələbələri isə gəmi kompasının daxili quruluşu ilə tanış olurlar. Bu işi yaxşı mənimsəmiş qabaqçıl tələbə Abbas Vəliyev gəminin istiqamətini düzgün təyin edə bilir. Tələbələr təcrübə məşğələlərində həvəslə çalışırlar. Belə məşğələlər onların dərs zamanı aldıqları bilikləri daha da zənginləşdirir və möhkəmləndirir.